Ermənistanın birinci prezidenti Levon Terpetrasyan bildirib ki, dünya ölkələri Qarabağı Azərbaycan ərazisi hesab edir. Sabiq dövlət başçısı bu barədə Ermənistanın ictimai televiziyasının efirində deyib. Bu məsələdə Ermənistanın müttəfiqi yoxdur və heç vaxt olmayıb. İndi vəziyyət daha da çətindir. Bizim heç nəyimiz yoxdur. Ermənistanın həlledici səsi yoxdur, deyə Levon Terpetrasyan vurğulayıb. O, ikinci prezident Robert Kaçaryanın yeni müharibə bəyanatını təhlükə hesab edir. Bu problemlərə gətirib çıxara bilər. İndi orada Azərbaycan qoşunları var. Bu yalnız müharibə halında mümkündür. Yəni Robert Kaçaryan yeni müharibə vədini verir. Bütün dünya Qarabağı Azərbaycanın hissəsi hesab edir. O yalnız ərazisini bərpa etdi. Heç kim Azərbaycana ittiham etmədi. Bu dünyanın qanunu belədir. Bizi Dağlıq Qarabağın Azərbaycanın hissəsi olması ilə razılaşmağa məcbur edəcəklər. Artıq heç nə bizdən asılı deyil. Hər şey bitdi. Levon Terpetrasyan qeyd edib.